Real televiziyasının Rusiya bürosu efirdədir. Rusiya Federasiyasının paytaxtı Moskvada 9-cu beynəlxalq təhlükəsizlik konfransı keçirilir. Qeyd edim ki, konfransda 100-ə yaxın ölkədən nümayəndə heyəti iştirak edir. Azərbaycan Respublikası da bu ölkələr arasındadır. Belə ki, Azərbaycan Respublikasının 9-cu beynəlxalq təhlükəsizlik konfransında Azərbaycan Respublikasının Müdafiə Nazirinin müavini general-leytinant Kərim Vəliyevin rəhbərlik etdiyi nümayəndə heyəti təmsil edir. Nəzərinizə çatdırım ki, Rusiya Federasiyasının Müdafiə Nazirliyi tərəfindən təşkil olunan 9-cu beynəlxalq təhlükəsizlik konfransında regional və qlobal təhlükəsizlik məsələləri müzakirə olunmaqdadır. Bu arada Rusiya Federasiyasının prezidenti Vladimir Putin də konfrans iştirakçılarına video müraciət edib və bu video müraciət rəsmi Kremlin saytında yerləşdirilib. Video müraciətdə Rusiya Federasiyasının prezidenti Vladimir Putin Dağlıq Qarabağ məsələsinə də toxunub və 2-ci Dağlıq Qarabağ müharibəsinin dayandırılmasında Rusiyanın rolunu qətiyyətli adlandırıb və həmçinin Vladimir Putin regionda olan Rusiyanın sülh məramlarına da toxunub və bildirib ki, bu qüvvələr regionda sülhün və stabilliyin təmin olunmasında, həmçinin regionun minalardan təmizlənməsində və infrastrukturun yaxşılaşmasında çox işlər görür. Video müraciətdə Rusiya Federasiyasının prezidenti Vladimir Putin terroru və kiber cinayətkarlığı dünya üçün əsas təhlükə adlandırıb. Nəzərinizə çatdırım ki, 9-cu beynəlxalq təhlükəsizlik konfransı iyun ayının 24-ünə qədər davam edəcək və konfrans çərçivəsində 7 plenar iclas nəzərdə tutulub. Realda qalın.